Teşekkür ederiz. Güzel bir ifa. İndi Emine gel, Zülfügarova bizden beraber. Bu sihirli alemden ayrıl ki nece ayrılasam. Fleytanın sehrine düştük biz. Emine Hanım hoş gelmişsiniz. Çok Emine Zülfügarova bizim konağımızdı. Her büyük vaktiniz. Bir musiqi neslinin devamçısı. Büyük bir neslin devamçısınız. Doğrudan genlerle gelen, ötürülen değerler var ki, bu sersizi burada görmeyden çok şadır. Hoş gördük. Elə bir başa onu deyək ki, Emine Hanım Zülfügarova bizim değerlimiz Oktay Zülfügarova'nın nevesidir. Hoş gelmişsiniz. Sabahınız xeyir olsun. Necəsiz? Çok sağ olun. Bu İfa Tofiq Quliyevin Səhər nəğməsi piyasıdır. Tam abu havaya uygun. Bəli, bəli. Fikirləşdim ki, səhər bu yaxşı olar. Necəsiz, Emine Hanım? Çok sağ olun, şükür. Çok ince zərif bir əsər ifa elədiniz bizim için. Çok sağ olun, çok yaxşı. Səhərimiz daha da gözəlləşdi. Dəvətinizə görə de çok sağ olun. İşləriniz necədir? Yaxşıdır, yaxşıdır, şükürlər olsun. İşləyirik, konsertlər baş tutur. Konsertlerden eğer üzü istirəm olmasa, keçid aldıqsa elə Ümid Adası ilə başlayaq. Çünki Ümid Adası adlı konsertiniz baş tutdu. Aprel ayının 27-sində. Bu çoxdankı arzum idi. Mənim müəllimim Azərbaycanın xalq artisti Profesor Müzəffər Ağamalızadəyə həsr elədim. Bu arada kitab da çıxdı. Balaca bir broşur. Onun haqqında yaxşı ki gəlmişdi, bəyəndi, çox xoş oldu onun üçün. Bu konsert Ümid Adası nəyə görə adlandırdıq? Çünki mənim atam babamın 90 illiyinə həsr etdiyi bir əsər var idi, Ümid Adası. Elə bu əsəri işləmək eləyib fortepiano üçün. Cangir Məlim Zülfüqarov yazıb əsəri. Bəli, bəli. O simfonik orkestrə və fleyta üçün gravürlər yazıb. Ondan sonra 5 il keçdi, biz fikirləşdik ki, elə bu əsəri Nigar Həsənova ilə piano üçümüzlə bir yerdə bu konsertdə ifa elədik. Konsertin də adı elə Ümid Adası oldu. Çox gözəl. Sizdən çox mövzudan danışa bilərik və iş orasıdır ki, sizin ailəniz elə bir növlə, musiqinin növü ilə məşğul olur ki, bunlar bir qədər mənə görə nadirdir. Məsələn, Oktay müəllim Zülfüqarov uşaq bəstəkarı kimi sevilirdi. Düzdür, onun başqa əsərləri də var idi. Şənləm mənim xalqım, o zəngin bir əsərdir, insanı riqqətə gətirir. Hazırda məsələn etiraf edirik ki, Oktay müəllim kimi uşaqlarla çalışan, uşaqlar üçün yazan, yaradan bəstəkarımız var amma azdır. Bəli. Bax, bu məsələdir. Sonra siz özünüz fleyta ilə məşğulsunuz. Bu dəqiqə fleytaya etiraf edirik ki, kütləvi bir maraq yoxdur. Az insan var ki, ondan məşğul olur. Çünki ətrafımızda məsələn də 10 nəfərdən ikisi eşidə bilərsən ki, o da məsələn fleyta ilə məşğuldur. Mənə maraqlı. O iki nəfərdən də biri Əminə xanımın öz qızıdır. Yo, əslində mən təzə fleytaya keçəndə mən birinci sinifdən fleyta ilə məşğul olmurdum. Mən əlbəttə ki, musiqiçi ailədən anadan oldum. Seçim qarşısında heç kim durmadı. Valideynlər məni bülbül adına orta hissət musiqi məktəbində qoyublar, amma fortepiano üzrə. 18 ildən sonra mən başladım fleytanla məşğul olmağa, fakultativ olaraq, yəni belə ixtisas kimi hələ də yox. Bir ara ümumiyyətlə musiqi ilə sağlaşmaq istəyəndə babam çağırdı, dedi ki, mənim 8 nəvəmdən ancaq sən musiqi ilə məşğulsan və istəyərdim ki, bu yolu, mənim yolumu, atamın yolunu davam edərsən. Ona görə də artıq seçdim fleytanı və fleytanla davam elədim. O vaxt düz deyirsiniz, 2 adam, 3 adam fleyta ilə maraqlanıb, yəni məktəbimizdə 2-3 dənə fleytist var idi. Amma hal-hazırda özüm də bülbül məktəbində dərs deyirəm, şükürlər olsun, tələbat var, uşaqlar gəlir, 8-10-15 nəfər bizim məktəbdə fleyta ilə. Gəlin bu fleyta musiqi alətinin açıq perspektivlərindən danışaq. Məsələn, bugünkü gündə bu fleyta musiqi alətinə müraciət edən bir gəncimizi, uşağı, yeni yetməni qarşıda nə gözləyir, hansı işlər gözləyir? Yəni bir fleyta ilə nələrə qadir ola bilər? Birinci növbədə elə mən də, mənim əsas iş yerim olduğu yer Bakı Azərbaycan Dövlət Simfonik Orkestri Üzeyir Hacıbəyli adına. Yəni əsas uşaq, yəni də tələbə orkestrda çalışacaq. Şükürlər olsun ki, çox orkestrlarımız. Təbii. Çox deyil, amma var. Var. Kamera orkestrlar. İşsiz qalmayacaq. Bəli. İkinci növbədə yaxşı müəllim istedadı varsa, müəllim kimi işləyə bilər. Çox yaxşı dedik ki, müəllim istedadı varsa. Bəli, bəli. Çünki hər sənətlə məşğul olan da pedagog ola bilmir, bu çətin bir peşədir. Və elə
bunlar olsa artıq məncədir. Və solo kariyerasında əlbəttə ki, eləyə bilər. Məsəl üçün, mən çalışıram ildə iki dəfə yaxud da alınan kimi solo kimi ifa edeyim. Bu konsertlər, keçən illəri İstanbulda olan Pera Festivalında iştirak elədik. Sonra Tiflisdə Heydər Əliyevin 100 illiyinə həsr olunmuş konservatoriyasının böyük zalında konsertdə iştirak elədim. Yəni, çalışırıq, ifa eləyək. Və çatdırasınız. Əslində, flüta səsi, o sədası çox fərqlidir və insan da oradan da bir başqa hisslər bəxş edir. Bəli, o elə ki, səmimi, içdən yaxındır. Yaxındır. Və siz ifa eləyərkən diqqət elədim mən, nə qədər çətindir o nəfəsi tənzimləmək, çox çətin məsələrmiş. Nəfəs alətlərindən bir çətinliyi odur ki, nəfəs çox tələb olunur və flütada 70% nəfəs gedir, yəni belə boş deyərdim də. Bu çətindir flüt. Və onun üçün yəqin ki, xüsusi məşğələlər var, işləmək lazımdır. Bəli, işləmələr, çalışmalar, hamısı. Flütanı öyrənmək üçün elə flütadan başlamaq lazımdır, yoxsa sizin kimi başqa musiqi alətindən ora keçid etmək lazımdır? Əlbəttə ki, fortepianodan başlasaq, yəni təməli fortepiano qoyulur da, fortepianoda da öyrənsə daha yüngül olar, daha rahat olacaq, keçid eləmək. Əslində, fərq etməz flütaya ayrı bir. Düzdür, skripkanı məsləhət görürlər ki, birinci sinifdən məşğul olsun. Amma ayrı alətləri fortepianodan sonra keçəndə daha yaxşı olur. Daha rahat olur. Bax, maraqlı bir tövsiyə idi. Bu musiqiyə yollanan uşaqlar üçün valideynlər kimlər ki, məşğul olmağa hazırlaşır ki, uşaqları məşğul olsun. Əminə xanım, Oqtay müəllimdən danışdıq, Oqtay Zülfüqarovdan və Əminə xanımın fleyta ifaçılığı da elə əbəsdən gəlmir, dostlar. Oqtay müəllimin anası, Əminə xanımın ulu nənəsi Leyla xanım da sənimə fleyta ifaçısı olunmur və biz Bizdə bir fotoşəkil var, baxın. Əslində, fleyt ifaçısı deyildi, o tip işçisi idi. O tip işçisi idi, amma çox istedadlı qadın idi. Həm gitarada məşğul, yəni çala bilirdi, ifa edirdi. Hansısa musiqini eşidən kimi evə gəlib onu çala bilirdi. Yəni həvəskar olaraq yanaşıb. Çəkil çəkirdi. Üzürsünəm, o fotodan sadəcə çox insan var orada. Başını belə söykərən, centrdə olan. Mərkəz. Gördük. Yanda da deyəsən, Vagif Mustafazadənin mamasıdır, səhv eləmirəm. Şəklə baxın. Yəni onlar o qədər, yəni o vaxtı bu qədər fleytist. Üzr istəyirəm, aşağıdan ikinci. İkinci. Bəli, başını belə yana əyən xanımdan söhbət gedir. O yandakı xanım da dediniz ki, Vagif Mustafazadənin anası. Nə gözəl təsadüf. Tarixi bir şəkildə, dostlar. Bəlkə də orada təsəvvür eləməzdilər ki, neçə nəsil onların sənətini davam etdirəcək, yaşadacaq. Nəfəs alətləri həmişə maraq doğurur. Çünki özünüz edirsiniz ki, sanki düz deyə, başqa alətlərdə də o ürəkdən ifa edir, ona söz yox. Amma nəfəs alətində daha fərqli yanaşma hiss edirik, duyuruq. Və nəfəs alətləri solo ifaya başlayanda biz görürük ki, cəmiyyət tərəfindən çox böyük maraq var. Məsələn, biz balabanı götürük. Balabanı solo yanaşma edən bir neçə ifaçımız var, çox deyil. Bir neçə ifaçımız var. Nə qədər maraq doğurur o. Əminəm ki, fleytada bax, belə solo yaradıcılığa, fəaliyyətə keçdiyi halda böyük maraqa səbəb olur. Qızınız da bu sahələ məşğul olur. Bəli, bəli. Qızım bu ildən keçdi fleytaya. Fortepiano ilə məşğul idi, sizin kimi. Bəli, amma istədi, deyir ki, keçirəm, istəyirəm fleytanı məşğul olmağa. O da belə tez bir il ərzində yaxşı nailiyyətlər. Nə düşünürsünüz, solo fəaliyyətə yönəldəcəksiniz onu, yoxsa bu artıq onun seçimindən asılıdır? Seçimindən asılı olacaq. O da, necə deyim, hər şeyinə maraqlanır. İndi skripka da istəyir, yəni, onu da cəhd edir. Yəni, hər aləti istəyir yoxlasın, istəyir onu hiss edir. Arzularına çatsın, əsas odur. Əminə xanım, sizin Oqtay müəllimlə foto şəklinizdir indi ikili pəncərədə və bayaq bir məqama toxundu, bir neçə şəkilləri biz indi izləyəcəyik tamaşaçılarla bərabər. Bayaq siz bir məqama toxundunuz, dediniz ki, əslində musiqidən uzaqlaşmaq istəyəndə babam məni çağırdı və söylədi ki, mənim yolumu 8 nəvədən davam edən sənsən. Oqtay müəllim, böyük bir neçə nəsil uşağa sevgini, mərhəməti, musiqini öyrədən bir bəstəkardır. Onun nəğmələri ilə neçə-neçə nəsillər böyüyüb və hələ də böyüyəcək. Çox şey qatıb da bizə həqiqətən də. Sizə verdiyi ən dəyərli məsləhətmi deyim, ən çox yadınızda qalan bir xatirəmi deyək, bizim üçün çox maraqlıdır. Bölüşsək, çox şad olarıq. Bilirsə, Oqtay Zülfüqarov qeyri-adi bir insan idi. Çox. Geri gəlmiş ki, mənim defirdə qonağım ol. O şansı mən də yaşamışam və çox gözəl hisslər idi.
babamı gördüm. Hər gün nəyəsə öyrədirdi bizə və əsas da ki, insan olmağı, necə insan olmağı, necə həyatı sevməyi, hər gününə zövq, hər günündə zövq alırdı, hər gününə şükür edirdi. Uşaqlar elə də axı. Bəli, bəli. Həm hər gün bayrama çevrilirdi onun yanında. Çox zövq alırdı həyatdan. Bunu birinci növbədə bizə öyrətdi və əlbəttə ki, işgüzarlıq. Çünki yadımda deyil ki, bir gün fortepiano arxasında oturmasın, ya nəsə bəstələməsin. Ondan da əlavə o çox şahəli insan idi. Bəli. Həm musiqi yazırdı, həm rəsim çəkirdi, həm bağda ev tikirdi, bağbanlıq eləyirdi. Yəni, hər belə yəni, bir yerdə insan bəli, bir yerdə oturmurdu. Və bir əsər yadıma düşdü ya hazırda. Bilmirəm bəlkə də səhv deyərəm. Uzaqdan qatar gəlir, tak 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 tak. Bəli, tak. Oktay müəllimin əsəri idi də. Qatar gəlir uzaqdan, tak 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 tak. Görürsüz hələ də yaddaşa gəlir. Elə rahat yazırdı. Bizim uşağımızın elə insanlar var ki, onlar dünyadan köçəndə mən az öncə sizə də bunu dedim ki, insan deyir ki, o nə gözəl ömür yaşadı və deyirsən ki, kaş ki elə çoxumuz elə zəngin və gözəl bir ömür yaşa. Onun həyatını o qədər gözəlləşdirən və ona həyat sevər edən uşaqlar idi, yoxsa başqa səbəblər var idi biz bilmədiyimiz? Yəni, başqa sözdən desək, onun o gündəlik rutinindən bizə danışın ki, biz də xəbərdar olaq ki, necə edək? Təbiətçi belə insan idi, şən, həyatı necə dedim ki, sevən. Özünü xoşbəxt hiss edirdi. Deyirlər ki, bəstəkarın əsərləri onun canlı olaraq, yəni həyatda olanda səslənəndə bəstəkar özünü xoşbəxt hiss edir. Onun Şənlənməm xalqım uverturası tez-tez səslənir hamımızın qulağında. Sonra simfonik və fleyt və simfonik orkestr üçün yazdığı konsert, mən bir neçə dəfə ifa elədim. Onun musiqisi sevirdilər və səslənirdi. Bu onu bir tərəfdən yəqin ki, xoşbəxt eləyirdi. Mən xatırlayıram Əminə xanımız üstdən, bizim efirdə də qonaq olanda uşaqlar, ifaçılar, onun əsərlərini ifa eləyən, həmin anlar gözümün önündə bax, indi bir kino lenti kimi canlanır ki, həqiqətən də necə xoşbəxt olurdu o nəğmələr səslənəndə. Çünki axı həyatını həsr eləmişdi. Elə həyatını, yaradıcılığın 70%-ını uşaqlara həsr elədi. Yəni bu simfoni ciddi musiqidən ayrı 700-dən çox mahnılar. Axır vaxtlar mətnlərini də özü yazdı, mahnılar mətnlərini də yazdı. Yəni sevirdi də, bu həyatı sevirdi, uşaqları sevirdi, insanları sevirdi. Təbiəti, nə olurdusa. Nəticəsini də görüb də səhv eləmirəm. Bəli, bir neçə nəticəsi. Və nəticəsi də hazırdı, elə onun adını soyadını başlayır. Hazırda adını, Oktay Zülfüqarov onun nəticəsi. Neçə yaşı var? Onun 5. 5 yaşı var. Bilmək olmaz. Bu yaxınlarda, babamın axı bu il 95 illiyi idi. Və bu yaxınlarda elə bu balaca Oktay Zülfüqarov uşaq filarmoniyasında keçirilən konsertdə ifa eləyəcək. Ümumiyyətlə, o da o biri nəticələrdə. Bəli, bəli. Əhsən, başqa cür ola bilməz yəni. Oktay müəllimin adını, soyadını daşıyır. Yəqin ki, elə yolunu da davam elətdirəcək. Bəlkə, inşallah, bəlkə. İnşallah. Bilmək olmur. Nə xoş, nə yaxşı ki, belə sənət insanlarımız olub. Nə yaxşı ki, belə şəxsiyyətlər ümumiyyətlə Azərbaycana bəxş olunub ki, bax, o uşaq mahnıları deyirik. İndiki uşaqlar bir başqa böyük mahnıları ilə böyüklərdir. Hətta uşaqlarımıza biz bu mahnıları tapıb dinlətdiririk ki, onların da xəbəri olsun. Yəni, bizim əlimizdədir. Biz onları, özümüzdən asılıdır. Hansı musiqini biz evdə qulaqsaq, o musiqi də uşaqlarımız qulaqlaşacaq o musiqilərə. Çalışmalıyıq ki, belə musiqilər eşitsinlər. Biz sizə təşəkkürümüzü bildiririk və sizdən xahişimiz olacaq ki, solo fəaliyyətinizi də yarımçıq saxlamayın və qızınız da solo fəaliyyətə yönəlmək istəsə ona təkan verin. Niyə? Çünki solo olaraq bu nəfəs alətlərini eşidəndə də ruhumuz dincəlir. Təbii ki, orkestrda da bir başqa səslənmədir, amma solo fəaliyyət də özəldir. Onu xahiş edəcəyik ki, yarımçıq saxlamayasınız. İnşallah. Əminə xanım, biz indi sizinlə sağollaşacaq, əslində efirlə də sağollaşacaq və çoxsaylı tamaşaçılar izləyirlər bizi. Həm Azərbaycandan, həm dünyadan, müxtəlif ölkələrdən. Səslənsəz indi nə demək istəyərsiniz sizi izləyənlərə? Nə deyə bilərəm? Deyə bilərəm ki, həyatı sevin, həyatı yaşayın. İmkan dairəsində hamıya sevgi bəxş edin. Və musiqisiz qalmayın, çünki musiqi insanın ruhunu qidalandırır, insanın ruhu dincəlir.